Fariz Mehdiyev təqdim edir. Martın 16-sı. Sənin ad günün. Sənsiz dözülməzdi zaman nurlanım. Səni almaq elə bizi bu fələhi yaman günə qoydu, yaman nurlanım. Bu gün dolacaqdın 25 yaşa. Vədəsiz adını yazdırdın daşa. Bizi bu dərd ilə qoyub baş başa. Dünyaya gözünü yuman nurlanım. Gözü yaşlı qoydum ananı tafta. Qardaşın nə halda, bacın nə halda. Şirin xəyallarla getdiyi yolda Əzrail üstünə cuman nurlan. Atanın həsrətdən bükülüb beli. Gündə gözlərindən axıdır seli. Əsdi ömrümüzə xəzanəy. Çöktü dağımıza duman nurlan. Rəsim necə çəksin bu dərdi səri? Göz yaşı töksək də o gündən bəri nə səni qaytardıq, nə vaxtı geri. Eyləsək də hər gün fəqan nurlanım. Eyləsək də hər gün fəqan nurlanım. Fariz Mehdiyev kanalına abunə olmağı unutmayın.